Dekabr ayının 9-unda Abşeron rayonu aşağı Güzdəy qəsəbəsində yerləşən marketlərdən birində quraşdırılan emanat ödəmə terminalı sındırılaraq, içərisində 1011, obyektin kassasından isə 306 manat pul naməlum şəxs tərəfindən oğurlanıb. Hadisə barədə ərazi üzrə Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinə məlumat daxil olan kimi cinayəti törədən şəxsin axtarışlarına başlanılıb. Qısa zamanda həyata keçirilən əməliyyat nəticəsində ödəmə terminalını oğurlamaqda şübhəli bilinən paytaxt sakini Real Məmmədyarov saxlanılıb və o ifadə törətdiyi hadisəni etiraf edib. Onun marketə daxil olaraq oğurluq etməsi müşahidə kameraları vasitəsilə də anbağın görüntülənib. Qeyd edək ki, bu şəxs əvvəllər də paytaxt ərazisində quraşdırılan ödəmə terminallarından oğurluq etdiyi üçün saxlanılıb və məhkum edilib. Faktla bağlı Qobu polis bölməsində saxlanılan şəxs barəsində toplanan materiallar Abşeron rayon polis idarəsinə göndərilib. 200 gün əvvəldən baxmışam. Orada payphone aparatını görmüşəm, dükana girmişəm, aparatı sökmüşəm, qvaziyonla söküb, pulu götürmüşəm, çıxıb girmişəm. Qobu polis əməkdaşları mənə gəlib tutması idi. Yəni, başqa yerdə də, David Maşıda da belə fikrim var idi, oraya girəcəkdim. Gəldilər, tutdular. Royal Məmmədyarovun paytaxt və Abşeron rayonu ərazisində analoji cinayətlər etdiyi istisna olunmur. Onun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Qobu polis bölməsinə, ərazi üzrə polis orqanlarına, həmçinin 102 xidməti zəng mərkəzinə və Nazirliyin sosial şəbəkələrdəki rəsmi hesablarına məlumat verə bilərlər.